Rusiya sərhədçiləri Ermənistanın Azərbaycanla sərhəd bölgələrindən çıxır. Sputnik nəşrinin məlumatına görə Rusiya sərhədçiləri 2020-ci ilin dekabrında Gorus və Qafanın Çekaten kəndi arasında sərhəddə qurulan postlardan çıxır. Qeyd edək ki, bu barədə razılaşma mayın 9-da Moskvada Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüşdə əldə edilib. Razılaşmaya əsasən, Rusiya hərbçiləri 44 günlük müharibədən sonra şifahi razılaşma əsasında yerləşdirildikləri Sünik, Vayots, Zor, Gegarkunik, Ararat və Tavuşdakı məntəqələri tərk etməlidirlər.